başım toloşim. Az bədən yox ovra başım toloşim. Masallı lan konusturu nikçəmə. Xəbəməzdən kovra başım toloşim. Tarixini sevib yaşadan hər bir izləyicini salamlayıram. Tariximizi yaşadaq ayəmizin bu dəfəki qonağı Lirik rayonunun Cahilud kənd sakini müəllim Ənvər Rızayevdir. Gəlin onunla yaxından tanış olaq. İlk öncə sizi salamlayıram, xoş gəlmişsiniz, həmişə xeyir işə gələrsiniz. Mən Rızayev Ənvər qardaşoğlum. 1952 il dekabrın 2-də Leyik rayonu Çarik kəndi anılmış. Müəllim ailəsi, atam da rəhmətli qardaş müəllim Üzüm Müddər məktəbimizdə işləyib. İlk birinci sinifiyyə də mən onun sinifinə getmişim. Birinci sinifi müəllimim mənim atam rəhmətli atam. 1959-cu ildə. 1969-cu ildə Ustam məktəbi bitirmişim. 70-ci ildə Vladimir İliç Lenin adına o dövrki Azərbaycan Dövlət Pedagoji İnstitutun o vaxt institutu, coğrafiya fakültəsinə qəbul olmuşam. 2-4-5. İnstitutda yaxşı oxumuşam, heç bir çətinlik olmuş, çünki həmişə əla qiymətlərlə oxudum. Cəmi instruktorunda 2-4-üm var idi. Mənə fərqlənmə düşürdü. Nəsə, necə olursa, mənə fərqlənmə diplomu yazılmışdı. Nəsə, mən yazdım o vaxt. Ali və Orta İqtisad Təhsilliyi Naziri var idi. İki kitab müraciət edərdim, dedilər ki, biz indi imsinin qərarını dəyişə bilmərik. Vaxtında gələk bir deyədim, müraciət eləyədim və biz də əncaf çəkərdim. Çünki mən diplomu aldım, 71-ci ilin mart ayının təhsilində getdim, Bakıda oldum. Məktəbdə dəst edim. Nəysə, 70-ci ildə məni verirlər, Leyli Şahinin davrıldığı kənd o vaxtda 8-li məktəb edirlər, 8-li məktəbinə. 14 il orada işlədim, 14 il işlədim, iqtisadçı üzrə. Sonra mən gəldim kəndimə, Çarik məni kənd usta məktəbinə müəllim təyin olun. Burada 1988-ci ildə. 1991-ci ildə məni tərbiyə işləri direktor müavini təyin edilər. Bir il sonra, yəni 1992-ci ildə məni məktəbin Çarik kənd usta məktəbinə direktoru təyin edilər. 12 il direktor işlədim. Mənim işlədiyim dövrdə elə vaxt olurdu ki, 14 nəfər işte, qəbul olunurdu. 6 nəfər olurdu, 8 nəfər müxtəlif illərdə olurdu. İndi var oktoranlardan, hər bir işlərdə çalışanlar var, Elbrus Kəlbi var, polkovnikdir, Ramin Ali var, polkovnikdir, həkimlər, çox da həkimlər var, müəllimlər çoxdur. Məsələn, indiki çağırıyız, ortam həkəm direktorda mən belə şagirdim. Onun haqqında bir epizod danışırım. Bir də biz həmişə son zəngi çaldırmaq üçün məktəbin ən qabıcı şagirdlərini təşkil edirdik. Məktəbin müəllimi, rəhmətli Əlişin müəllimi mənim müavinim idi. Müəllimlər dedi, bir oğlu var, qoy Cəbrəl bu zəng, son zəngi çalsın. Mən deyim, mənim Ertay da yaxşı xır, Cəbrəl də yaxşı xır. O getdi bir çifra, indi onun çifra dərs deyəm, görürüm, Ertay müəllim idi ki, məktəbin direktoru, üzünü turşuyordu, bala nə olub? Deyir, müəllim, mən pis oxuyuram məktəbi, pis qutarmışam, yoxsan da yaxşı qutarmışam, niyə deyir? Deyir, niyə mən son zəng çalmışam, bəs qəbirlər çağırır, deyir, müəllimlər ki, belə qəbir var, amca mən belə eləmərəm. O vaxtda 2 nənə 13 sinif var idi, o vaxtda 11 illik deydi, 10 illik. Sən bir sinifdə, o bir sinifdə zəng çalır, ikinci çalırsın, heç bundan narahat olma. Elə də elədik, son zəngi hər iki çaldı. Deməli, İlk dəfə mən o vaxtı son zəngi məktəb, o vaxtı icra hakimini, bütün rayon səstəmini 92-ci il, 93-cü ilə dağı may ayının 31-ci il o vaxtı son zəngi qururdu. Demək, rayon səstəmini hamısı məli çağırdı. İcra başçı da hamısı bütün rayon rəhbərlərini gətirdi məktəbə, son zəngdə iştirak elədilər. O vaxtı Asiman Qulev idi, bizdə icra hakimi başçısı dedi məni. Deməli, rayonda bir dənə kamera var idi. Bizman adında bir olan var idi, olan tanıyar. Ancaq kamera onda idi. Mən həmin kamerada, biri kamerada son zəng çəkişinə gətirdim. O gəldi, hamısı gəldi, qonaqlar da var idi. Dedilər, işte, çağırıyor kəndində, kamera ilə son zəng keçir, biri kamerada, bir dənədir.
sən onu necə gətirmişsən bura, onlar tərk öyrənir. O da məktəbdə şagird çox idi. 35 nə bu soldan müəllim var idi. 400 kimi, 400-dən əli yəfə şagird var idi. İndi isə azdır. Gətirəm, cəmrat köçür. Mən hesablar üzrəndən məktəbdə şagird azdır. Nəsə, 2004-cü ilə qədər məktəb verilib işlədim. Sonra belə oldu ki, mən gündələr rayına gedirdim, gəlirdim. Özüm səhv eləmir, özüm də yorulmuşdum biraz. Dedim ki, mən çıxmaq istəyirəm. Təhsil şöbəsi müdiri dedi ki, vaxtı mali şöbəsi deyirlər. Dedi, yox, sən çıxa bilməzsən. Onda çıxmaq istəyirəm, elə adamı gətir ki, biz macaran adamımızdır, biz onu sənin yerinə keçirək. Mən də burada müəllim var idi, Erxan müəllim, onu yapardım. Dedim, o cavan olan işləyəni deyir, işləyər. Neysə, razılaşdıq, bunu verdilər məktəb direktoru. Və ki, həmin ildə məktəb yandı. Təəccüblüdür. Məli, necə bu yazıq da onda günə yoxdur, o xəstəxana, məsli xəstəxana deyildi. Hər hansı bir səbəbdən məktəb yandı. Tamamilə yerləksən oldu. Onda mən həqiqətən çox darıxdım. Çünki mən oğlanı aparmışdım direktor kimi ora, təqdim eləmişdim. Bir gün səhsiyyə şübəsi müdür gəlib çayırıda mən yaxdır. Hanı var müəllim, hanı var müəllim. Mənim başıma boynu onu açdı. Məncə getdim, dedi, gördün neyin edin, gördün neyin edin, deyilmək ki, bu olan işdir. Bəlkə mən də olsaydım, hadisə olardı, hadisə də olub da. Yani yoxsa o yanda, neyse oldu ki, şey. 2004-cü ildə deyim, məktəb yerdən azad olundum. Müəllim bizim də müəllim işlədim. Yəni, mənim çıxılı şagirdlərim var, Bakıda, rayonlarda, xaricdə elə bu Fədaildir, bu Zahirdir, var, Almanya'da olanları var, həkimləri var, müəllimləri, çoxlu şagirdləri olub. Hamısı şükür Allah'a yaxşı vəziyyətdə çalışırlar, indi də çalışırlar. Təxminən 1918-ci ilə kimi, yəni 65 yaş senzi ilə əlaqədar olaraq mən işdən, məqanı ilə mən işdən çıxmalıyım, çıxdırmışdım. Bax, sonradan 2 il müqavilən mən işə qaçdırdılar, müəllim çatırmalı özündən, aşağı çatı məktəbinə. 2 il orada işlədim, məktəb 68 yaşda tamamilə işdən çıxdım. Məktəb həyatı belədir ki, müəllim, şagird kollektivindən adam hörmətə layiq olmalıdır. Təmizliklə, təmiz iş gör, rəhbərlik yaxşı olsun, müəllimlə mehriban olsun. Kollektiv, yəni rəhbərlik yaxşı olanda kollektiv yaxşı olur. Bizdə bu hörmət, izzət var idi. Rəhmətli müəllimlərdə çox vaxt deyim, müəllimlər çox rəhmət gedib. Məcəl Atam ilə qardaş müəllim idi. Rəhmətli Əli Hüseyin müəllim idi. Zahidən yoldaşlar Zahidən müəllim idi. Əli müəllim idi, Baxşəli müəllim idi, Hacəli müəllim idi, Mirzə müəllim idi, adım Çəkir Çıxlı, İballa müəllim idi. Bunlar Allah rəhmət eləsin, hamısı Rəcəb ilə savallı müəllimlər, Rəcəb ilə müəllimlər, savallı müəllimlərdir. Allah Allah hamısı rəhmət eləsin. Qanunlara da can sağlığı arzu edirəm. Belə təxminən, belə indi də pensiyada təqvədəyəm, təsəbbüslə məşğul oluram. Siz baxarsınız, arı saxlayıram, kartlı fəkirəm. Belə təsəbbüslə işlə məşğul oluram, şükür Allah. Allah mənə nə qədər ömür versin, ondan sonra elə ömür versə, mən təsəbbüslə, ümumiyyətlə işləyərəm. Nə qədər ömrüm qalırsa. Ənvər müəllimiz, necə deyirlər, uzun müddəti bizim atalarımız, babalarımız dostlarımız, nə ki biz. Əsəl həqiqətdən deyirəm, mənim atam həmişə söhbət edirdi onun babası haqqında, onunla dost olur. Uzun müddəti qonşu idi, bir dənə bala maşı yolu aramızdan keçir. Necə lazımdır uzun müddət dostluq, qonşuluq eləmişik. Uşaqlıqdan yox, mən biraz böyük olmuşam, o balaca olur məndə. Necə ki, o böyüyüb, o səviyyə çatıb, hələ bir yerdə olmuşuq, bir yerdə də yaşamışıq, qonşu kimi. Anvar müəllim yaxşı müəllim, hörmətli müəllim olub. Heç kimə də bir pisliyi olmayıb bu kətdə. Nə ki, mənimlə bütün kənd onu tərbiyələyir. Hamısı bütün qonşu kətdə də işləyib, müəllim işləyib, onu yaxşı söhbətlərini işitmişik, indi də işitirik. Bu kətdə də indi o pensiyonerdir müəllimi. Onun buraqda şagirdlər hələ onu tərifləyirlər. Anvar müəllim haqqında can sağlığı, uzun ömür istəyirəm bundan. Necə hörmətli olub bu yaşa çatıb, bundan sonra da öz hörməti saxlayar. Necə deyirəm, onun kimi qonşu hələ az olar. Ən yaxşı qonşumuzlar, qonşulardan biridir o da.
Hörmətli qonşumuz. Bacım, bizim ailədə biz 6 nəfər var idik. 4 qardaş idik, 2 bacı. Mənim qardaşlarım, o 3 qardaşdan hamısı müəllim. Biri riyaziyyat müəllimidir, rəhmət edir, Rıza Erzan, bir qardaş oğlu. Bir qardaşım Bakıdadır, Xəstəndadır, Rıza Feridin. O da coğrafi müəllimidir, bizə müdafiə eləyib coğrafi üzrə. Müdafiə deyilib. Bir qardaşım da kimya biologiya müəllimidir. O da lütbətəndədir. Bacılarım da hamısı evlənimlər, şükür Allah'a. Ailəmiz də 7 nəfərik. Məli 2-3 qızdır, 2 oğlan, 2 qızdır, mənlə yoldaşım. Onlar da şükür Allah'a, biri ali təhsili qutarıb, iqtisadiyyatı qutarıb. Zayvanlar, Anvarıqlı, Zayv Amalda oxur Lənkəran Dövlət Üniversitetində. Qızlar da müəllimədir. Biri kəndə işləyir, onları bir Lənkəran, bir Bakıda. 2000-ci ildə Ənvar müəllim də, yəni birgə Şarif kənd tam orta məktəbində işləməyə başladım. Həmin dövrdə, yəni 2000-ci ildə mən işləməyə başlayanda Ənvar müəllim həmin təhsil ocağının direktoru idi. 2008-ci ilə qədər bir yerdə işlədik, sonra Ənvar müəllim vəzifəsi dəyişdi. Yəni, fən müəllimi kimi tədris etdiyi ixtisası olduğu coğrafi müəllimi kimi işini davam etdirməyə başladı. Sonra Ənvar müəllimlə mən Ənvar müəllim təqavüdə gedənə qədər bir yerdə işlədik, çalışdıq. Təqavüdə gedəndən sonra da 2 ildə müqavilə ilə müəssisədə çalışdıq, birlikdə çalışdıq. Ənvar müəllim böyük hörmətə, böyük nüfuza sahib olan bir insandır. Kətdə, ictimaiyyətdə tanınan bir şəxsiyyətdir. Həm də qonşu kimi onu deyə bilərik ki, nümunəvi ailə başçısıdır. Övladları da, yəni Ənvar müəllimin yolunu uğurla davam etdirir. Ənvar müəllim özü də ziyalı ailəsinin bir nümayəndəsidir. Atası da coğrafiya müəllimi olub, rəhmətli qardaş müəllim. Özü də həmən ixtisası davam etdi, təqavüdə çıxana qədər həmən ixtisası davam etdi, peşəni davam etdi. Ənvar müəllimin yetişdirdiyi şagirdlər, tələbələr Respublikamızın müxtəlif təhsil ocaqlarında təhsil alıb, bəziləri ali təhsil müəssisələrində işini uğurla davam etdirir, bəziləri isə müxtəlif müəssisələrdə çalışırlar. Oxuduğum ixtisasda müəllim var idi. Orta məktəbdə müəllim var idi. Heç biruzə vermədim, Ənvar müəllimə demədim, təhsil şöbəsində də bunu bildirmədim ki, mən tutarmışam, müəllim kimi çalışmaq istəyirəm. Ənvar müəllim çağırdı, dedi ki, ehtiyac var, gəl sənlə bizlə çiğin-çiğinə işlə, bir yerə çalışaq. Bəli, Ənvar müəllim məni dəvət elədi, sonra təbii ki, təhsil şöbəmizin razılığı ilə Ənvar müəllim məni işə qəbul edir. Haradasa 5-ci sinif, 6-cı sinifdən Ənvar müəllim mənə həm coğrafiya dərsi deyib, həm 11-ci sinifə kimi, 10-cu sinifdə oxuyanda haradasa 10-cu sinifə kimi direktor vəzifəsində çalışırdı. Ondan sonra da müəllim kimi fəaliyyət göstərdi. Mən də onun şagirdlərindən biri olmuşam. Ənvar müəllim çox sərt də deyildi, çox yumşaq müəllim də deyildi. Sadə balansı qorumağa çalışan bir müəllim idi. Amma ümumi olaraq götürəndə adətən uşaqlara bir dəfə daha, necə deyərlər, acıqlananda mənim daha çox acıqlanırdı. Deyirsən, müəllim övladısan, sən örnək olmalısın deyir şagirdlərə, yoldaşlara. Onlar da sənə baxıb daha özünü məktəbdə mədəni tərbiyələ aparmalıdır deyə mənə daha çox, nəinki digər şagirdlərə, mənə daha çox tənbəhləyirdi. Məktəbdə demək olar ki, mən deyər, evdə bir valideyn kimi tam fərqli idi məncə, məktəbdən daha fərqli idi. Evdə daha çox yəni, istirdi ki, oxuyum, savadlanım, onun üçün çox əlləşirdi. Amma məktəbdə hər bir fərd kimi mənə də eyni yanaşırdı digər şagirdlərlə. Bacardığı qədər istəmirdi ki, yəni mən onun övladı olduğum, yəni o digər şagirdlərdən seçilsin. Belə deyim də, atam həmişə, demək olar ki, biz ondan ayrı seçkili heç vaxt hiss eləməmişik. O, hamımıza eyni yanaşırdıq, çünki hamımız onun övladlarıyıq. Onun bir məqsədi vardı ki, bütün uşaqlar oxusun, ali məktəbə daxil olsun. Onun ən böyük arzularından biri o idi ki, hamımız oxuyaq, savadlı, gənc olaq, ona layiq, nümunəvi bir
insan ola. Biz də Allah'a çox şükür, az, çox bacardığımız qədər çalışdıq ki, onu necə deyirlər, istədik kimi bir insan kimi formalaşaq. Əvvəl mənim valideyn kimi çox səmimi olub bizlə. Məsələn, həm bir valideyn, həm bir dost kimi olub. Məktəbdə tamam ayrıdır, ailədə tamam ayrı. Necə deyərlər, o şəraiti yaradıb ki, biz onun istəklərimizi, arzularımızı biz ona çatdıra bilək. Mən düşünərdim ki, Allah hər kəsə yəni, atam kimi bir valideyn qismət eləsin. Çünki həqiqətən valideynlikdə çox belə fədakar valideyn olub uşaqlar üçün. Mən bəzi çox görmüşəm ki, necə deyərlər, özü yeməyib, içməyib, necə deyərlər, uşaqlarına diqqət ayırmağı xoşdan bir valideyn olub. Övladlar bilmir, atalar nə əziyyətlər çəkir onları dolandırmaq üçün, onları xuddurmaq üçün bir çox əziyyətlər çəkirlər. Elə necə valideynlərimiz çəkir, bir gün də biz sıra Allahın nizamı qoyduğu nizama yoxan, biz də o əziyyəti çəkirik, çalışırız ki, övladlarımız daha rahat, daha xoş həyat keçirsin. Biz hətta nələrsə özümüzdə fəda edib o uşaqlarımız üçün. Valideynlərimiz də yəni, o şəkildə. Bacardığım qədər çalışıram ki, ödəyik, amma istər ata, istər ana, valideynin haqqı ödənilməzdir. Biz neynəsək də ödəyə bilməliyik. Biz sadəcə onun bəlkə də 1%-ni elədi ya eləmədi, 10%-ni elədi ya eləmədi. Bizim kənd, əvvəl, indi də deyirlər, ziyalılar kəndidir. Bakıda, rayonlarda, sözə deyim də, xarici ölkədə çoxlu ziyalılarımız ki, hamısı vəzifələr də hörmət qazanırlar, həkimlər, müəllimlər. Alimlərimiz var, doktoru, təhsilçilərimiz var. Bunlar çoxluq, hamısı kənd, ziyalıqlar kəndidir. Kənd, böyük kəndidir. Düzdür, yollar bir yaxşı deyil. O günü bizim başçımız gəlmişdir mən kəndə. Mən də dəvətləmiş getdim. Başçıya dedim ki, bizim yol çarı ihtiyarıyla böyük kəndidir. Bu yol məsələsində bir də köməklə. Dedi, çalışarı 25-ci ildə uçarı planına salıb. Qalıq Allah'a. Ancaq kəndçilər bizdə faalımız çoxdur. Bakıda, xaricdə işləyənlər bizə kömək deyirlər yolları düzəltmək işində. Bax, siz gəlində bu yola baxmışsınız. Nə qədər adamın hamısı özləri düzəlir yolları. Heç dövlə İslamı özləri düzəlir. Hər il belə iş gedir. Həm yazda gedir, həm payda gedir. Bu, yaxşı imkanlı uşaqlar kömək edirlər. Allah onların canları sağ olar. Mən üniversite bitirən ildən demək olar ki, Ənvər müəllim bir yerdə işləmişəm. Bir yerdə çalışmışam. Və səhv eləmirəmsə, bəlkə də bir 13-11 il olar Ənvər müəllim məktəbinin direktoru olub. Uzun müddət kollektivimizə rəhbərlik eləyib. Mən bir axsaqal kimi, bir qohum kimi, həm də Ənvər müəllimdən qohumam mən. Mən öz adımla danışa bilərəm. Ənvər müəllim bizim axsaqalımız olub. Nəslimizin axsaqalı olub. İndi mən ona axsaqal kimi baxıram. Əlbəttə, təbii ki, müəllim kimi baxıram. Ənvər müəllim, mən səmimi danışanım, insanım, özü də bilir o. Ənvər müəllim doğrudan yaxşı direktor olub. Onun işlədiyi dövrdə Çavrid məktəbinin uğurları çox olub. Təbii ki, Ənvər müəllim başda olmaqla bu uğurları, Ənvər müəllim rəhbərlik başda olmaqla. Biz, bu uğurlar bizim hamımızın uğurudur, bütün məktəb kollektivinin uğurudur. Ümumiyyətlə, bizim Çavrid kənd orta məktəbinin, belə deyək də, Cənub regionunda böyük hörməti olub, böyük nüfuzu olub. Təkcə indi yox, tarixi araşdırılanda əvvəllər də Çavrid məktəbinin böyük nüfuzu olub. Lənkəran bölgəsində bəlkə də seçilən, sahib seçilən üç məktəbdən biri olub. Ənvər müəllim özü pozitiv insandır. Təkcə bizim işimiz təbii ki, məktəb işi olmayıb ki, bizim də istirahat vaxtlarımız olub. Olub, çox şeylər olub. Amma mən burada açıqlama vermək istəmirəm, mən onun o pozitivliyi mənə bəhs edir şəxsən. Belə danışaqlar, hər bir övladın həyatında ilk addımı validin atır, ən güclü addımı. Daha sonra isə məktəb illərində təbii ki, bir müəllimin rolu həddindən artıq böyüdür. Çünki insanın əlindən tutan, qələm tutan, onu hər hansı bir yola yönəldən müəllimin payı böyüdür. Ata həm bir validin kimi gözəl bir validinliyi edib, həm də bir şagird kimi. Belə deyim də, şagirdin həyatında tədris edə biləcək hər şey əlindən gələn artığını məcun edib. Heç bir validin istəməz ki, övladı özündən uzaqda yaşasın. Belə xarici olaraq tərifləyib. Lakin yaşamaq niyyəti ilə başqa ölkələrə icazə verməyib. Hətta mən
günübü gündə xaricdə yaşamaq istəyirəm. Lakin atanın qərarına əsasən mənə də ölkədəyim. Hər bir uşaq vaxtlarında valideynin tərbiyəsini güclü şəkildə tapmır. Yəni, sərt olduğunu düşünür və yaxud da digər uşaqların sərbəstliyinə baxandamı, belə baxandamı deyək və yaxud da başqa situasiyaları valideynlərin onun üçün elədiklərini deyək. Düşünürük ki, valideyn həddindən artıq sərtdir. Lakin yaş ötdüyüzə artıq biz özümüz də düzgün fikirlər, qərarlar qəbul etməyə başladığıca valideynin sənin həyatının rolu, sənin haqqında qəbul elədiyi qərarları və həm yaşlılarımıza baxdı, bəzi həm yaşlılarımıza baxdıqca onların atdıqları addımla bizim atdığımız addım arasında fərqi gördüyüdə, yəni onun əsl bir valideyn olduğunu tam dəyiliyi ilə sübut eləmişdir. Atam müəllim olmağımı çox istəyirdi, lakin mən o yolun davamçısı olmadım. Başqa arzular da var, lakin yəni, bəziləri əlimdə olub, eləyə bilməmişəm, amma bəziləri isə əlimdə olmadığına görə eləyə bilməmişəm. Belə el arasında belə bir deyim var ki, valideyn həmişə son beşiyi istəyir. Lakin atam o situasiyanı uşaqlar arasında yaratmayıb. Çünki belə deyir, bir uşağı çox istəyib, digər uşaqları onun doğrunu həm uşağın psixologiyasını oynayıb, digər uşaqların psixologiyasından yəni son beşi, yəni axırıncı övladını digər uşaqların gözündən salmaq kimi bir addım atmış olacaqdır. Yəni digər uşaqlar düşünəcək ki, ata-baba onu çox istəyir, məni çox istəmir. Bu situasiyanı yaratmayıb, hamımızı eyni dayanışma tərzi ilə yanaşıb. Təbii ki, olmaq istəyirəm, hər bir övlad istəyir, atasının yerində olmaq istəyir, olsun. Amma yəni o qüdrətə mən sahib deyiləm. Çünki onun yer mənim müqəddəsdir. Ülü Öndər Heydər Əliyev deyirdi ki, mən müəllim adından yüksək ad tanımıram. Bəli, bu həqiqətən bu belədir. Çünki bugün bizim bu səviyyəyə gəlib çatmamızda müəllimlərimizin sonsuz zəhmətləri, əziyyətləri var. Bugün danışacağım müəllim, gözəl insan, Ənvər müəllim. Mənim həm müəllimim olub, həm məktəb direktorum olub, həm həmkarım olub. Yəni, uzun müddət yəni, mən oxuduğum məktəb illərində məktəb direktorumuz olub. Yəni, bizim yol göstərənimiz, bizim bu yəni, atdığımız ilk addımlarda onların əziyyəti, zəhməti çox böyük olub. Və sonraki dönəmlərdə də biz müəllim kimi Yəni, təhsil alıb müəllim kimi məktəbə gələndə artıq Ənvər müəllimlə biz həmkar olduq və həmişə öz tövsiyələrini bizdən əsirgəmədi, həmişə yol göstərdi, həmişə yəni, bizim önə getməyimiz üçün əlindən gələni əsirgəmədi. Və sonradan da yəni, talih elə gətirdi ki, mən məktəb direktoru təyin olunanda Ənvər müəllim də bizdə müəllim işləyirdi və mən bir cümləni heç vaxt unutmaram. Yəni, bir müəllimin bir şagirdinə qarşı bir sevinci. Mən 2016-cı ildə məktəb direktoru təyin olunanda, yəni imtihan verib bura təyinatımı alanda, yəni Ənvər müəllimin bir cümləsi həmişə beynimdə həkk olunub. Ənvər müəllim dedi ki, həyatın işinə bax, bir vaxtlar, balaca bir şagird, yəni dərs dediyimiz gözümüzün önündə böyüyən bir şagirdimiz. İndi bizim məktəb direktorumuzdur, yəni mən çox böyük xoşbəxtlik keçirdi, yəni çox sevinclə mənə öz xeyir duasını verdi. Bəli, bu Çarik kənd tab orta məktəbin yeri binasıdır. Bu bina sonradan tikilib vaxtı ilə bu yanı yerində köhnə məktəbimiz var idi. Mən burada ucum müddət işləmişəm. Həm müəllim kimi, həm məktəb direktor kimi ucum müddət işləmişəm. Yandan sonra dövlətimiz
bu məktəbi inşaat sağ olsun. Bu dövlətimiz ki, bu məktəbin tikilməsində kimin əməyi olub. Sağ olsunlar, Allah köməkləri olsun. Bir məktəb, yeni tikilən məktəbdir, hər cürə şərait olan bir məktəbdir. Mən də bu məktəbdə bütün müddət təxminən bu məktəb tikildi. 80-ci il, 80-ci illərdə tikildi. Yox, 92-ci ildə tikildi, 92-ci ildə tikildi məktəb bu. Bu məktəbdə mən direktor kimi yox, mənim kimi fəaliyyət göstərmişəm. Ta, tazı da çıxanır. Yanıdır hər kəsi astarada mənzərə. Bir tərəfi dənizdir, bir tərəfi dağdərə. Limon, meyvə, barları nətini saçır hər yerə. Hər qarşı əzildir bu torpağın bizlərə. Nə gözəldir bizim tanış diyarı. Laq cənnətdir bizim tanış diyarı. Nə gözəldir bizim tanış diyarı. Laq cənnətdir bizim tanış diyarı. Bəli, biz bu məktəbdə mən özüm burada işləmişəm, burada dərs demişəm, sinflərdə. Heç fənnim coğrafiyyəndir. Həm universitetlərdən, xəritələrdən istifadə edirik, məktəbdə işləmişik. Uşaqlarda bilik bacarıqlarını ölkələndirmə üçün fəaliyyət göstərmişik. İndisə təqvətdəyim. Hay almamış getmə qal, nə gözəldir bizim qalış diyarı. Laq cənnətdir bizim qalış diyarı. Yeşil bu torpağı sevenler, çapa kapı her zaman
Bu park kəndimizin yaxşı olanları, ziyalıları, xaricdə yaşayan çarıbların hesabına tikilmişdir. Belə xaricin tarixi haqqında, binaları haqqında gözəl məlumatlar vermişdir bu kənd. Burada eyni zamanda şəhidlər haqqında məlumatlar var. Qarabağ şəhidləri həm 90-cı illəri, həm də 2020-ci illərin şəhidləri. Burada bunlar adları hamısı burada, şəkilləri verilmişdir. Və onların xatirələri qəbirləşdirilir. Sonra Böyük Vətən Müharibəsi dövründə parkımız Sovet Hökuməti dövründə tikilmişdir. Və sonradan burada bərpa işləri aparılıb. Bunların adları, hamilərin hamısı burada. İkinci Vətən Müharibəsi uyğunluq hərək olanların xatirəsi qəbirləşdirilmişdir. 44 günlük savaşda hərək olanların, ucudan 19-cu illərdə hərək olanların adları burada, şəkilləri qeyd olunmuşdur. Səfarı Elşəndir, dərst demişəm buna. Bunlar sübqətdə olan, bunlar böyük nisbətən, bunlar böyük yollardır. Canı evimizdə sübqətdə gedir, çağırırlar üçün camaşıra dərst demişəm, bu da sübqətdə gedir, əsgər çağırırlar da bunu. Mən bizə bütün diyovacım, bizə şagirdim, bizə həmurum. Can sağlığı harcıqırdım. Harcıqırdım ki, yəni, bizə daha böyük uğurluğum qazanmış bəkən. Daha mən nabışım, bəz eyliyi və cəmatı hürmət bəkən və kəndi layiqli adam bəkən. Həqiqətən qardım mənə. Çünki bütün çəkişmən həmə diyoc işdən sizdən qırdı. Həmə bizim çəmədliyi, o da orada şəhər. Şangırı həm küçün o şey başdı. Yol uzun tümü qardı. Amma həmə çəmən çoğuyu, çoğuyu, əqlan yıqardı. Həmə xaclı əqlı, imkanlı əqlı. Allah babın can sağlığı idi. Akış batıq yalın. Amir Məlləm, mənim sənətim can sağlığı arzulamaq idi. Onu da can sağlığı xoşbatlığı arzu edirəm. Nəvə sahib idi. Subay qulanı var, onu da inşallah evləndirir. Toy eləmək istəyir, onun həyatına oynamaq istəyir bu yaşda. Ənvər müəllimə arzumuz budur ki, bundan sonraki ömrünü şən, firavan, sağlam yaşasın. Necə ki, qonşuluqda bir-birimizlə mehriban olmuşuq. Ümid edirəm ki, bundan sonra da mehriban olarıq. Bu mehribançılıq davam edəcək. Ənvər müəllimə can sağlığı arzulayırıq. Çox sağ ol, nə yaxşı ki varsan, nə yaxşı ki valideynimiz olmuşsan, bizə dəstək olmuşsan, necə deyim, yeməyi bir yedirmişsən, içimi bitirdimsən, çox sağ ol, təşəkkür edirəm, bizi boya başa çatdırmışsan. Bunu da demək istəyirik ki, biz bunları hamısını görürük, bilirik, hiss edirik. Biz sənin düşündüyün qədər, düşünmədiyin qədər biz səni çox istəyirik. Allah səni bizə çox görməsin. Allah inşallah üzün ömür versin. Allah onu başımızdan əksik eləməsin, daim onun yanımızda varlığını hiss eləyək. Yəni, bir övlad 90 yaşında da olsa, 10 yaşında da olsa fərq eləmir. Bir valideyn sevgisinə ehtiyacı var. Yəni, mənim də bugünkü üçün o sevgiyə ehtiyacım var və onun təbii ki, yanımdan qulmağını daim istəyərəm. Qocama müəllimlərimizə həmişə ehtiyacımız var. Yəni, bir gənc müəllim olaraq, həmişə onların təklif və tövsiyələrinə bizim ehtiyacımız var, yəni biz nə qədər illər keçsə də, nə bilim, təcrübə qazansaq da, amma onların təkliflərinə bizim həmişə ehtiyacımız var. Yəni hər bir vəziyyətdə yəni biz onlardan məsləhət almaq istəyirik, həmişə onların təkliflərinə, tövsiyələrinə ehtiyacımız var. Ona görə də Allah həmişə onları var eləsin, yəni üzün ömür arzulayıram, 100 yaşasın, gümrah olsun, əsas odur, sağlam olsun. Əziz və dəyərli müəllimimə üzün ömür arzulayıram, can sağlığı arzulayıram. Arzu edirəm ki, 100 yaşasın, həmişə sağlam olsun, gümrah olsun, həmişə bizim onun tövsiyə və təkliflərinə ehtiyacımız var, həmişə var olsun. Qədim odlar diyarından Yurdumuzun əridiklər diyarından Mən tavşam qədim odlar diyarından Yurdumuzun əridiklər diyarından
şiddetine.